Salam hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Mas-Hazırda yeni bir 2 mərtəbəli, 5 otaqlı və 6 qarajlı həyət evimiz çıxıb satışa. Həyət evi yerləşir Mas-Hazırda. Marşrut yolunun 30 metrlik məsafəsində. Bura evimizin qaraj hissəsidir. Yəni, maşın birbaşa qaraja daxil olur. Gördüyünüz kimi geniş qaraja var. Bura evimizin birinci mərtəbəsidir. Və burada belə bir otaqdır. Birinci mərtəbəsi təmirsizdir, ikinci mərtəbəsi isə təmirsizdir. Təmirlidir, tam təmirlidir ikinci mərtəbədə. Üç otaq yerləşir. Qazı, suyu, işığı daimidir. Sənədi, kupçadır. Bura ikinci otaqdır. Bütün otaqlara kombi sistemi çəkilib. Gördüyünüz kimi bütün pəncərələrdə gün ışığı düşür. Burası kuxnanın yeridir, mətbəxin yeridir. Və bu da yerləşir sanitar qovşağı. Birinci mərtəbədə olan sanitar qovşağı. İçə qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəni də göstərim sizə. Bura əl qapısıdır, gördüyünüz kimi, o isə qaraj qapısıydı. Plankərlərdə ağlay döşənilir, beton kəmərə atılıb, quruq cüddaşla tikilir. Qalxdıq ikinci mərtəbəyə. İkinci mərtəbənin giriş hissəsidir. Girişdə solda yerləşir belə bir geniş mətbəxi. Pəncərələrinə qarşısı açıqdır, gördüyünüz kimi. Burada isə yerləşir qonaq otağı. Yəni, otaqlar genişdir. Qiymət də münasib qiymətdir. Burada isə ikinci yataq otağımız yerləşir. Burası böyük otaqdır. Pol laminatlı taxta üstündən laminat vurulub. Evimizin start qiyməti 54 min manatdır. Burası ikinci mərtəbədə olan sanitar qovşağıdır. Gördüyünüz kimi. Əlavə nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat ala bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.